Sular Azərbaycan ve Pakistan arasında diplomatik münasibetlerin qurulmasının 30 ili münasibetiyle ağac ekme aksiyası keçirilib. Ekoloji aksiya barədə əməkdaşımız Orxan Qasımlı məlumat verəcək. Azərbaycan ve Pakistan arasında diplomatik münasibetlerin qurulmasından 30 il ötür. Müxtəlif sahələrdə əməkdaşlıq edən iki ölkənin qarşılıqlı əlaqələrinə töhfə vermək məqsədilə ağac ekme aksiyası keçirildi. Məqsəd ekoloji tarazlığın bərpası, ağac əkilməsini təşviq edərək ətraf mühitin mühafizəsinə, ümumilikdə ölkəmizin flora biomüxtəlifliyinin artırılmasına, yaşıllıqların qorunması ilə bağlı maarifləndirmə işlərinə töhfə verməkdir. Bu dəfəki ekoloji aksiyada Abşeron yarımadasının iqliminə uyğun olaraq mindən çox Eldar Şam və Zeytun ağacı əkildi. Bu ərazi deyim, bir ay bundan qabaq əkinə yararlı olmayan bir ərazidir. Biz bunu planlaşdırdıq, planirovka mən hazırlıq işləri gördük və bugünləri bu tədbiri burada keçirir. Hava şəraitinin verdiyi bu fürsətdən istifadə edib bu tədbiri biz devam etmək istəyirik. Eyni zamanda həmişə olduğum gördük, Xocasən gölündən götürülən su müəyyən filtrasiyadan keçəndən sonra təmizlənir. Damcılı suvarma şəbəkəsi ilə və ərazinin suvarılması təmin ediləcəkdir. Aksiyada Ekologiya ve Təbii Sərvətlər, Müdafiə Sənayesi Nazirliklerinin, Pakistanın Azərbaycandakı səfirliyinin əməkdaşları, ekokönüllülər ve ölkəmizdə təhsil alan Pakistanlı tələbələr iştirak etdilər. Ekoloji aksiya ve burada ağaçların ekilmesi Pakistan'ın kardeş Azerbaycan'a sevgisinin tezahürüdür. Ölkelerimiz hem diplomatik, siyasi arenalarda birlikte mübariz aparır, hem de iktisadi ve hərbi sahelerde uğurlu emektaşlıq edir. Bugünkü aksiya hem de global iqlim değişikliğine karşı atılan adımdır. Ümid edirik ki, ektiğimiz ağaclar ekoloji tarazlığa ve yaşılıqların artmasına kömək edəcək. Ekologiya ve Təbii Sərvətlər Nazirliyi Ətraf Mühit naminə görülən tədbirlərdə hər kəsi aktiv iştirak etməyə, ölkəmizdə yaşılıqların artırılmasına töhfə verməyə çağırır. Orxan Qasımlı, Zaur Bayramov, Elbrus Musayev, Rauf Məmmədov, ASTV Xəbər.